Dohada Qatar Travel Mart adlı sərgi keçirilib. Tədbir çərçivəsində Azərbaycana həsr olunan panel sesiyası baş tutub. Sesiyada ölkəmizin imkanları, turizmin müxtəlif növlərinin inkişaf perspektivləri, Qarabağın yeni turizm destinasiyasına çevrilməsi planları haqqında məlumat verilib. Gələn il Qətərdə keçiriləcək futbol üzrə dünya çempionatına gələcək azarkeşlərin bir hissəsinin Azərbaycana da səfər etməsini nəzərdə tutan xüsusi paketlərin hazırlanması müzakirə olunub. Thank you.